Seksual qısnamaya təkcə Azərbaycanda deyil, bütün dünyada rast gəlinir. Amma dünyada qadınlar öz hüquqlarını müdafiə edirlər. Məsələn, İsrailin prezidenti də kabinetində öz işçisinə qarşı uyğunsuz hərəkət etmişdi. Həmin qadın onu məhkəməyə verdi. Xəbər zamanı xəbər verir ki, bu sözləri sabiq deputat Hüseyin Bala Mirələmovun qeyri-etik videosuna münasibət bildirən hüquq müdafiəçisi Novella Cəfəroğlu deyib. Novella Cəfəroğlu videodakı qadının həm Mirələmovu, həm də görüntüləri yayan şəxsi məhkəməyə verməli olduğunu vurgulayıb. Mən dedim ki, qadın həm Mirələmovu, həm o videonu çəkəni məhkəməyə versin. Biz də onun arxasında dayanıb müdafiə edək. Əgər qadının özü istəmirsə ki, onu müdafiə etsinlər, biz niyə müdafiə edək? Kim bizə müraciət edirsə, biz hamısının arxasında dayanıb sona dək gedirik. Qorxmamaq, cəsarətli olmaq lazımdır. Əgər qadına təcavüz varsa, o bizə müraciət etsin. Biz onun problemini həll edər, işinə də bərpa edərik. Bütün dünyaya qadının qorxusuz olduğunu göstərərik. Bizə belə hallarda müraciət edən qadınlar müəyyən qədər olub. Nəticədə təcavüzkarı işdən də çıxartdırmışıq. Lakin çoxluq təşkil etməyib. Çünki çox qadın risk edib, bunu heç kəsə demir. Hüquq müdafiəçisi qeyd edib ki, Mirələmov məsələsi ən azı 4-5 ay bu kimi əməllər törədən məmurları öz yaramaz əməllərindən uzaqlaşdıracaq. Bilirsiniz, mən başa düşürəm ki, vəziyyət çətindir. Hamı işləmək istəyir. Təəssüf ki, bəzən də bu kimi hallarla rastlaşılır. Bizim qadınlar cəsarətli olmalıdır. Ya həmin məmura şillə vurmalıdır, ya da onu bütün hər yerdə biabır edəcəyini deməlidir. Mən həmin qadının yerinə olsam, onu elə şantaj eləyərəm ki, o mənə tabi olar. Əgər bir də mənə yaxınlaşsan, səni bütün dünyada biabır edəcəm deyərəm. Qadında özünü qorumağa cəsarət olmalıdır, həm də qanunu az-çox bilməlidir. Qeyri-hökumət təşkilatı sədri son olaraq belə videoların yayılmasını düzgün hesab etmədiyini də diqqətə çatdırıb. Düzü mən Mirələmov məsələsinin belə ictimailəşməsinin tərəfdarı deyildim. Onu çəkən adam video görüntünü səssiz şəkildə aparıb quruma təqdim edib, Mirələmovu işdən çıxartdıra bilərdi. Axı burada həm görüntüdəki qadının ailəsi, həm də Mirələmovun xanımının keçirdiyi hisslər var. Axı onların hər ikisinin hüquqları pozulur. Mirələmovun həyat yoldaşı bu hərəkətə görə bütün qohumlarının, tanışlarının yanında biabır olur. Birini qoruyanda digərini də fikirləşmək lazımdır. Biz seksual qısnama və təcavüz kimi məsələləri məhz ona görə ictimailəşdirmirik. Amma hadisəni törədən şəxsi işdən çıxartdırır, iş yerində biabır edirik.